Ədurxa, hava nə havasıdır? Kabab havası. Yaydıca gəlir sezon. Yaxından çək, gönə getmişəm səni. VIP özüvə və sevdilərə hədiyyə. Əsl sezon hədiyyəsi. Nədir bu? Və göstərim sənə. Ha, burada belə bıçağı var qəşəng. Göstərəcəm nə üçündür bu. Nə qədər funksiya var bir dənə bıçaqda. Bunu biz birinci biz satmışıq keçən ildən. Bax, üstündə var, daha doğrusu içində 7 dənə nержавейка, paslanmayan, çürüməyən şişlərdə özə lakirovanı taxta qupla Rossiyski bunu qoyduq içinə. Ondan sonra 7 dənə bıçaq belə getdi və burada da qoşa şişi də var hətta. Və bıçaq bu nə üçündür sizə göstərəcəm. Birinci kabı çıxarmaq üçündür. Belə şişlərin kabı çıxardırsan, sonra digər şişlərdən belə rahatsa belə çıxardırsan. Ondan sonra открывалкасы var, putulkanı çiq elib açırsan və burada da kiçik hissəsi var. Rahat, çox gözəl, özü solidnyak. Qiymət də ki, əladır. Özü də endirimdədir bizim mağazamızda. Sayı isə çox deyil. Maalesef çox deyil, çünki belə əl işləri çox olmur. Gəl götür, əxo. Qiymət də soruşun deyəcəyik. Caimidir. Götür, aparca.